Salam hörmətli kanal izləyicilərimiz, bu günə məhz Masadızaz qəsəbəsində, Masadız qəsəbəsində 569 nömrəli marşrut xəttimiz üzərində üç otaqlı gözəl kiçik evimizə məhsan şədəf xatlaq evimiz ə, çox sərfəli bir qiymətə satışa çıxıb. İki də nə evimiz satışa çıxıb, sağdakı evimizə, soldakını evimiz satışa çıxıb. Hal-hazırda qiyməti 48.000 manatda satışa çıxıb. Sözləşdirilə -söz real alacaqanı endirim olunacaq. Sol tərəfdən də aralıq məsafə saxlanıb, sağda da yoldu qantad oladısa qarşı tərəfə də yoldu. Rahatsızlığının iki dənə maşın daxil olur. Bir də evimizin fasad görünüşünü görsün. Bax belə bir gözəl fasad görünüşün nədir. Podvalı mövcuddur burada. Qaz, su, işıq, mərkəzi kondisioner bunlar hamısı tam qaydasındadır. Hazırda da mən sizə tanıtdım ki, bax gördüyünüz kimi qurudur, yəni nəmiş gənç çəkmə yeridir. Əlavə burada taxta döşələ var ki, bunlar da hamısı yığılacaq. Həyatı betonla təsdiq olunub. Kombi sistem bax gördüyünüz, bax burada yığılıb elektrik sistemi, istisox sistemi və burada qaz xətti nə kimi çəkilib. Evimiz 6 daş kürsüdədir. Burdan da bir damənəsi görürsünüz, həyətinin sahəsini tam yaşayış olan bir yerdir. Solda keyimiz, sağda keyin ev, eyni evdir. Real adına sözsüz ki, endirim olacaq. 3 otaqlıdır, 48.000 manata satışa çıxıb. Sözsüz ki, yenə də gözəl endirim olacaq. Solda evimizin mətbəxidir. 1, 2 dənə spanel, sağda sevimizin qonaq otağı və sol tərəfdə sanitari qoşaqdır. Birinci növbədə mənim mətbəxi ilə tanış edim. Mətbəx də tərəncə genişdir. Ümumiyyətlə evimizin kvadratı ə, 80 kvadratdır, yaxındır. Mətbəx mebeli burdan 60 sm yığdan səbəbdə 90-lıq, 30-lıq rahatlıq edə bilərsiniz. Mətbəxlə üzbüz evimizin qonaq otağıdır. Bax, belə bir qonaq otağıdır. Pəncərələri şəbəkəli pəncərədə hündür 3 metrdir. Sonra polmacı gəldilib, onu xatırladımsa. Qonbi <laughs> sistemi hər otaqda olduğu üçün bu otağı çəkilib. Belə bir gözəl bir qonaq otağıdır. TV və elektrik xətti çəkilib, hazır vəziyyətdə. Aboylar da gözəl seçimdir, fərqli bir dizayndır. Burası evimizin sanitari boşluğudur, burada da bütün standlar çəkilib. Moy xanındır, şub xanındır, montajındır, dur sağ tərəfidir. Qaplar gecə qaplardı, yəni ucuzdu qaplar deyə, bahalı qaplardı. E, qaplardı. Bu rese evimizin qəta otağından verilib. Bax belə bir gözəl bir qətap otağıdır. Bir də qatam sənədlər bir başınfraqad alıb satdıqdır. Xüsusən mülkiyyət yaşayış məntəqələrinin torpağıdır. Bu pəncərəsi bir başın yola baxır. İnşallah ev olmuyan insanlar Allah təala belə gözəl evlər xidmət etsin. Kanalımıza abunə olmağı və bəyənməyi unutmayın ki, yeni satışa çıxan evlərin birinci növbədə siz tanış ola biləsiniz. Ətraflı məlumat tutsa zəhmə vur bilərsiniz. Ətraflı məlumat sizə verə bilərik.